Araz bəy, xoş gəldiniz. Hoş bulduk. Araz bəyə suallarımız var. Vernudub Neftçidə uğur qazana biləcəkmi? Vernudub bilirsiniz nə vaxt uğur qazana biləcək. Vernudub növbəti mövsümdən etibarən öz komandasını yığanda, əgər təbii ki, ona şans versələr o qalsa, o zaman Vernudub bəli Neftçidə uğur qazana biləcək. Bir şərtlə ki, mövsümün əvvəldən öz komandasını yığsın. Yaxşı məqsədi. Yaxşı məqsədi. Bəli. Yəni imkan verəcəklər ki, yayda artıq öz... Yəni imkan versələr təbii ki, Azərbaycan reallığı orada da ortaya çıxmasa, Vernudubun işinə əngəl olanlar olmasa, Vernudub öz işini görərsə yaxşı məqsədi fayda verəcək Neftçiyə. Çox maraqlı fikirdir. Salamlayırlar sizləri. Artıq Neftçi Avrokuboklar düşə biləcəkmi? Neftçi haqqında suallar gəlir. Bu mövsüm çətin. Bu mövsüm çətin. Bu mövsüm çətin çünki Neftçinin mövsümün əvvəlindən başladığı demək start, mövsümün gedişində baş verənlər, komandanın heyətində xeyli sayda futbolçunun gəlməsi, xeyli sayda futbolçunun getməsi, adaptasiya dönəmi, bəzən fikirləri başqa istiqamətə yönəltmək istəyi, Abubakarın gəlişi, bu mövsüm çətin olacaq. Bu mövsüm Neftçinin Avrokuboklara vəsiqə qazanması biraz qaranlıq görünür. Eybi yoxdur, ola bilər komanda bir mövsüm Avrokuboklarsız qalsın, şərt deyil ki, məhz bu mövsüm iştirak edəsin, amma növbəti mövsüm Vernudubla iştirak eləyəcək. İnşallah. Belə bir sual gəlir ki, Sabah yoxsa Qarabağ çempionluğa hansı daha yaxındır? İndiki vəziyyətdə riyazi hesablamalara görə təbii ki, Sabah daha yaxındır. Amma kim layiqdir o çempion olsun. Amma mən sonda yenə də Qarabağın çempion olacağını düşünürəm. Sabah sizcə çempion olsa, Çempionlar Liqasında uğurla çıxış eləyə biləcəkmi? Hələ ki o təcrübəyə malik deyil. Yəni Sabah bir söhbət Avrokuboklardan gedir. Sabah Avrokuboklarda bir Qarabağ deyil. Yəni bugün Sabah çempion ola bilər. Amma ondan Qarabağın qazandığı uğuru gözləməyin ki, gedib qrupa çıxacaq. Yox, belə bir şey ola bilməz. Özünüz də görəcəksiniz. Bir-iki mərhələ keçə bilər, amma ondan sonrası çətin olacaq. Özünüz də bilirsiniz ki, orada artıq böyük klublar gəlirlər və Sabah bugün həmin klublarla başa-baş oynaya biləcək heyətə malik olsa belə təcrübəyə malik deyil. Banişevskinin 9 nömrəli forması əbədiləşdirdi. Buna bağlı fikriniz? Çox gözəl oldu. Əslində bu hadisə çoxdan olmalıydı. Banişevski ilə bağlı məsələ. Deyəsən tribunada oldu. Bəli, Banişevski tribunası. Nə gözəl təşəbbüsdür. Bu böyük klublarda, Avropada, Türkiyədə çoxdan var. Keşke bunu Neftçi daha öncədən eləsəydi. Neftçi Qarabağ oyununun təxirə getməsi barədə fikirləriniz? Məncə yanlış qərar idi. Mən həmişə deyirəm, Qarabağa orada heç nə kömək olmadı. Neftçinin də narazılığı oldu, məsələ ilə bağlı haqlı narazılığı oldu. Sonda nə gördük? Qarabağ çox böyük hesabla məğlub oldu və həmin oyunun da bax indi hal-hazırda çempionatda nəzərə alınmaması, bir oyun az keçirilməsi sanki turnir cədvəlini belə biədət bir vəziyyətə salıbdı. Lazım deyildi. Məncə Qarabağ həm Newcastle-la, həm Neftçi ilə, daha sonra Newcastle-la oynayacaq gücdə və səviyyədədir. Nədən oynamasın? Heyəti də vardı. Məncə yanlış yanaşmaydı. Çempionatın gedişatından razısınızmı? Belə bir sual var. Valla intriqa baxımından bu mövsüm yaxşıdır. Ən azından tək hakimiyyətlilik yoxdur. Bəli. Yəni biz uzun illərdə artıq alışmışıq. Neftçinin sonuncu dəfə çempion olmasından Samir Abbasov dönəmindən sonra ki, Qarabağ həmişə tək hakimiyyətlilik eləyirdi çempionatda. Amma bu mövsüm görürsən ki, artıq Sabahla çempionluq didişməsi var. Bu təbii ki, intriqanın olması bir maraq gətirir. Bəli. Bu baxımdan razıyam əlbəttə. Sual verilir ki, Neftçiyə qarşı ərazidə hakim idarəçiliyi nəyə və kimə xidmət edir? Çox maraqlı sualdır və son Neftçiyə qarşı qəbul olunan qərarları mən də absurd adlandıraram. Hətta orada bir plakatla bağlı, onunla bağlı rəyimi də yazdım. Bəli. Var, belə bir plakat açmışlar. Çox normaldır. Avropa ölkələrində, Türkiyədə elə bir plakatlar açırlar ki. Bəli. Yəni bu plakat onların yanında yalvarışdır. Bəli. Yəni belə qərarlarda çox diqqətli olmaq lazımdır. Neftçi azarkeşliyi tribunadan küstürmək olmaz. Bəli. Niyəsini deyəcəm, çünki ölkədə az-çox azarkeş olan komandalardan biri Neftçidir. Bəli. Onları da belə qərarlarla tribunadan küstürmək lazımdır. Çox maraqlı fikirdir. Həqiqətən 15.000 cərimə elədilər məhz ondan ötürü. 23.000 məncə absurd qərar. 8.000 plakata bir cərimələr. 15.000. 15.000. Bəli. Hakimə görə, təhqirə görə də 8.000, 23.000 cərimə elədilər. Ümumilikdə Neftçini 200.000 cərimə eləyiblər.
Təsəvvür edirsiniz. Yəni, çox ciddi rəqəmdir. Bəli. Bu hətta birinci liqada bir komandanın illik büdcəsinin 2/3 deməkdir. Santuşlu milli ilə Ayxanlı milli arasında fərq nədir? Fərq odur ki, Santuş milyonlar qazanırdı, Ayxan milyonlar qazanmır. Maraqlı. Oyun olaraq nəsə dəyişibmi? Yox, mən Azərbaycan millisinin indiki potensialının hansısa baş məşqçinin nəyisə dəyişə biləcəyinə inanmıram. Yəni milli seçimi bəllidir. Santuş daha belə müdafiədən futbol oynadırdı, qorxaq oynadırdı. Qurban Berdiyevin müdafiə futbolunu bəyənirmi? Mən Qurban Berdiyevin müdafiə futbolu kimi düşünmürəm o futbolu. Aha. Mən Qurban Berdiyevin futbolu kimi düşünürəm. Və mən Qurban Berdiyevin bugün götürdüyü Turanla gətirdiyi Turanın yerinin çox fərqli olduğunu demək istəyirəm. Qurban Berdiyevin götürdüyü Turan bu Turan deyil. Bəli. Xaos, nə oynayacağını bilməyən bir Turan var idi. Qurban Berdiyevin gətirdiyi Turan isə hal-hazırda Azərbaycanda ən stabil, ən yaxşı, ən etibarlı komandalardan biridir. Birinci liqadan sizcə kim gələ bilər? Hal-hazırda lider Şəfadır. Bəli. Şəfadır. İmkanlarına görə, heyət seçiminə görə çox iddialı komandadır. Amma orada tək Şəfa deyil. Orada 4 komandanın Premier Liqaya çıxmaq şansı var. Şəfadır, Baku Sportingdir, Mingəçevirdir və Səbaildir. Bu 4 komandanın arasında məncə son 3 tura qədər mübarizə gedəcək. Lisenziya, hansı lisenziyaya daha cavab verən komandalardır? Məncə onların içərisində lisenziyaya cavab verəcək komanda daha çox Səbaildir. Məncə. Niyəsini deyəcəm. Çünki bilirsiniz ki, Asko Arena onlarındır, stadionu var, bazası var. Demək, Baku Sportingin bu zonada stadionu var. Şəfa stadionsuzdur, təəssüflər olsun ki, və Mingəçevirin də hələ ki stadionu təmir olunmuyub, hələ ki ehtiyat meydança düzəldirlər, orada oynayırlar. Amma mən bu klubların ötən il Karvan və İmişliyə verilən o əlavə vaxt, infrastrukturun dəyişilməsi ilə bağlı gözləmənin veriləcəyini düşünmürəm. Yəni, bunlardan tələb edəcək ki, çıxanda Premier Liqaya həmin dəqiqə o işləri görsünlər və məncə də görəcəklər. Araz Əhmədov Neftçiyə qarşı niyə soyuq və laqeyddir? Aralarda nəsə varmı? Yox, əstağfurullah. Mən elə deməzdim. Bu bilirsiniz nəyə bənzəyir? Mən bunu həmişə bir bənzətməklə müqayisə edirəm. Ceyhun bəy. Bəli. Demək, məsələn, mən informasiya verirəm. İranla bağlı informasiya verəndə mənə deyirlər ki, sən siyonistsən. Bəli. İsraillə bağlı informasiya verəndə deyirlər ki, sən İran sevərsən. Bu ona bənzəyir. Mən Neftçi ilə bağlı heç bir soyuqluq yoxdur, ola da bilməz. Neftçi məni küstürübmü? Yox. Mən Neftçidən küsmüşəmmi? Bəli. Küsmüsünüz? Bəli, əlbəttə. Niyə küsmüsünüz? Mən deyim sizə Neftçini. Yəni mən Neftçinin tarixinə düşmüş bir adamım. Neftçinin kitablarını yazmışam, jurnallarını yazmışam. Neftçi ilə çempionluqlar qazanmışam. Ən azından o komandanın bir parçası olmuşam. Bugün Neftçinin adicə bir nüansı deyəcəm. Hamı biləcək söhbət nədən gedir. Neftçinin bütün idman jurnalistləri gün təbrik edib, məni təbrik eləməməsi, məncə bu əsas meyarlardan biridir. Yəni, bugün hamını təbrik edir, bir tək Araz Əhmədov eləmirlər. Məncə bu yanlışdır. Məncə elə təbrik olunanların başında birinci mən olmalıyam. Çünki mən o komandada illərlə işləmişəm və əziyyət çəkmişəm. Yazırlar, şəxslərdən küsə bilərsən, amma Neftçidən yoxdur. Yox, belə deyəcəm, Neftçini mən bir bütöv qəbul edirəm. Mən Neftçini heç vaxt şəxsləşdirmirəm. Mənim dönəmdə olan şəxslərdən bugün Neftçidə heç kim yoxdur ola bilsin ki. Mən şəxslərdən küsmürəm. Mən komandadan küsürəm, klubdan küsürəm. Başa düşdünüzmü məsələ nədən ibarətdir? Araz bəydən soruşun, Xəzər Lənkəranın qayıtma ümidi varmı? Azərbaycan Premier Liqasına qayıtmasını ən çox istəyən şəxslərdən biri, bəlkə də birincisi mənəm. Amma bugün elə bir ümid, elə bir şartı görürəmmi? Yox, açıq deyəcəm. Və gələcəklə bağlı hansısa bir planlamanın olduğunu sezirəmmi? Açıq danışacağım. Yox Ceyhun bəy. Yox. Araz Naxçıvan çempionatdan ayrıla bilərmi? Onun yerinə Karvan qala bilərmi? Bunu AFFA müəyyən eləyəcək. Məncə lisenziya meyarlarında Araz Naxçıvanın problemi ola bilər. Ola bilər.
14 komanda ola bilərmi gələn mövsümdən sizcə? Ola bilər. Ola bilər. Belə bir ehtimal var, üzr Bəli. istəyirəm. Karvan, Qəbələ yoxsa Kəpəz hansı düşə bilər aşağı liqaya? Məncə indi hal-hazırda Karvan daha real namizəddir. Bunu siz də deyə Bəli, bilərsiniz, bəli. mən də deyə bilərəm. Amma mən Kəpəzin və Qəbələnin düşməsini qətiyyən istəmərəm. İstəməzsiniz. Qətiyyən. Sumqayıt çox gözəl oyun oynayırdı. Birdən-birə nələr baş verdi? Riyad Rəfiyevlə Hə. Saşa İlçin arasında nə baş verdi? Mövsümə çox yaxşı başlamışdı və mən də düşünürdüm ki, bu komanda belə gedərsə mövsümün sürprizi olacaq. Amma belə görünür ki, Saşa İlçin işinə qarışanlar var. Heyətlə bağlı, seçimlə bağlı, futbolçu ilə bağlı. Əgər elə olmasaydı, son açıqlamaları Saşa İlçin belə olmazdı. İnşallah Kəpəz öz stadionuna qovuşacaq. Gəncə stadionunda oynayacaq. Kəpəzi biz güclənmiş halda görə bilərikmi? Əgər bu daxili çəkişmələr davam eləsə yox. Kəpəz bir bütöv olmalıdır, bir bütün olmalıdır ki, ola bilmir. Görürsən, özün də yəqin izləyirsən son vaxtlar. Kəpəzdən 5 nəfər gedir, 5 nəfər gəlir, 5 nəfər çıxır, 5 nəfər girir. Belə komanda olmaz. Yəni inciməsin məndən Gəncəli futbol sevərlər. Mən onları çox istəyirəm, çox sevirəm. Kəpəz Azərbaycan futbolunun bir markasıdır. Bəli. Kəpəz dünya futbolunda 6 komanda var ki, Bəli. məğlubiyyətsiz çempion olub. Onlardan biri Kəpəzdir. Biri Arsenaldır məsələn. Bəli. Kəpəz və Arsenal. Müqayisəyə bax. Bəli. Yəni Kəpəzi bu gün elə bir vəziyyətə salıblar ki, Kəpəz düşməyə oynayır. Amma belə olmamalıdır. Yazırlar ki, Turan sizcə Avrokuboklarda ölkəmizi necə təmsil eləyə bilər? Ən uğurlu komandalarımızdan biri Turan olacaq. İnşallah mən də Turanla birlikdə olacağam. Çünki İnşallah. Turanın adı Turanın adı. Hər bir Azərbaycanlının öz sevdiyi komandasına əlavə Turana dəstək verməsini mütləq və mütləq labüd edir. Zirə barədə soruşurlar ki, keçənki Zirəyə baxanda bu iki Zirə çox zəif təsir bağışlayır. Sizcə Rəşad Sadıqov bu il yaxşı transfer eləyə bilməyibmi və yaxud da niyə görə heyət güclənməyib? Mən Zirə ilə bağlı fikirləri həmişə bir mənalıdır Ceyhun bəy. Baxın, Rəşad Sadıqova sunulan turistlər demişəm, imkanlar başqa bir məşqçiyə sunulsaydı, indi Zirə Avrokuboklarda qrup mərhələsində oynayırdı. Məncə o imkanlarla nəticə uzlaşmır Zirədə. Məncə uzlaşmır. Məncə də. Həqiqətən Zirə Neftçi oyununda bir yabuçuqlar şəkildə. Yəni sonra elə sonuncu oyunda Şamaxı ilə necə çıxartdı orada oradan? Neftçinin qapısına verilən penaltini şərh elədi, dirsək məsələsini izah elədi. Amma nədənsə ondan qabaq qapıya vurulan qolda gün zərbəsində. Bəli. Təəssüflər olsun ki, offside epizodunu şərh eləmək. Bəli. Yəni eləyirsənsə hamısını eləmək lazımdır. Mən elə fikirləşirəm. Düzdür. Yəqin ki, Rəhim Həsənov da bunu nəzərə alacaq. Bu il Avrokuboklarda çıxış edən klublarımızdan hansından uğur gözləyir? Yəqin ki, 2-4-lükdə olanları deyil. İndi çıxmayıb hələ hamısı. Türlər deyim ki, kəsinləşməyib. Aha. Turandan bir uğur gözləyirəm, açıq deyəcəm. Çünki Qurban Berdiyevə bir inam var mənim daxilimdə. Bəli. Azərbaycan kubokunu kim götürəcək? Maraqlı sualdır. Kimə daha çox lazımdır o? Çünki bugün indiki vəziyyətdə hansı klub o kuboku götürməklə Avrokuboklara gedə bilər? Bax, o gedəcək. Niyə klublarımız müasir uşaq akademiyaları yaratmırlar? Ona görə ki, Azərbaycanda futbolun inkişafı ilə bağlı gələcək perspektivi fikirləşən yoxdur. Bəli. Biz bu günü qurtarmaq üçün yaşayırıq. Bugün Azərbaycanlı bağların, mən həmişə deyirəm, bunu verilişlərin hamısında səsləndirmişəm. Azərbaycanlı bağların 80-90% şlyaxtın deyilən xəstəliklə tanışlar. Bu diz xəstəliyidir. Bəli. Sintetik örtülü, sərt meydançalarda əmələ gələn diz xəstəliyidir ki, bizim bağlarımız bundan əziyyət çəkir. Əgər bugün Azərbaycanın dəyişməz çempionu, ardıcıl neçə il çempion olan Qarabağ Uşaq Akademiyası 4 yerdə məşq eləyirsə, Ceyhun bəy, məncə əlavə şərhə ehtiyac yoxdur. Razıyam sizinlə. O 20-yə niyə, yəni 20 yığmasına niyə xarici məşqçi gətiriblər? Azərbaycandakı məşqçi ilə o çempionata çıxış eləmək olmazdı mı? Söhbət dünya çempionatından gedir. Özbəkistanla bizim təşkil edəcəyimiz. Təəssüflər olsun ki, mən bununla bağlı bir şərh yazmışdım. Bir status paylaşmışdım. Stadion yox, baza yox, infrastruktur yox, futbolçu yox, baş məşqçi gətiriblər. Yəni Rui Jorge bugün çıxıb Azərbaycanda 2007-ci il təvəllüdlü futbolçunu saysan barmaqla çıxış eləyib eyni şeylər nəticələri qazana bilərdi. Nəticə qazanmaq olacaqmı, yox olmayacaq. Bundan əliniz üzür. Niyə görə xaricdə futbolçularımız legioner həyatı yaşaya bilmirlər? Niyə Vəli Qasımovlar yetişmir?
Vəli Qasımov Sovet futbol məktəbinin yetirməsi idi. Bəli. Və onun olduğu dövrdə onun xarakteri, onun düşüncə tərzi Sovet futbol məktəbinin formalaşdırdığı düşüncə tərzi idi. O dövrdə Şahin Düniyev İsraildə oynayırdı, Qurban Qurbanov Rusiyada oynayırdı, Arif Əsədov xaricdə oynayırdı. Yəni Sovet dövrünün futbolçuları indiki təfəkkürlə yaşamırdı. İndiki Azərbaycanlı futbolçuların təfəkkürləri təəssüflər olsun ki, zədəlidir. Azərbaycanda 5 alıram, xaricdə 10 mənim nəyimə lazımdır. Elə görüb evimin içində pulumu qazanaram da. Təfəkkür budur, bax. Düzdür. Razıyam fikirlərlə. Ne limiti götürülməsi siz Azərbaycan futbolunun xeyrinə oldu mu? Məncə Azərbaycan futbolunu məhv edib, yerlərə çırpan, Azərbaycan futbolunun ağacının dibinə balta vuran qərarı idi bu qərar. Azərbaycan 130-cu yerdədir. Azərbaycan kimi ölkələrdə əksinə elə bir limit qoymaq lazımdır ki, bir komandada ən azı 5 nəfər yerli futbolçu oynasın. Yəni bugün mən fırlanıb baxıram Qarabağa, yerli futbolçu axtarıram. Bəhlul, Elvin, birdən bəzən də Toral. Dönüb baxıram Neftçiyə ki, Neftçinin ən yaxşı, ən parlaq oyuncusu olan Murad Məmmədov qalıb kənarda. Fırlanıram o yandan Sabaha. Bir tək Xəyalın adını hərdən bir seçə bilirəm. Dönürəm Turana 2 nəfər. Rəhim Həsənov, Azərbaycanlı futbolçunun mentalitetində mübarizlik, əznəbi ilə yarışmaq yoxdur. Mən sizə deyirəm, biz Sovet futbol məktəbinin yetirmələrindən danışmırıq. Biz Azərbaycan futbolunun yetirmələrindən danışırıq. Biz 30 il ərzində futbol infrastrukturumuzu dağda getmişik. Murad Məmmədovun Kiprdə legioner həyatı yaşayacağı gözlənilir. Bəli, Pafosda. Bununla bağlı. Getsə yaxşı olur. Murad super futbolçudur. Çox bəyənirəm. Bəli. Böyük potensialı var. Mənim şəxsi fikrimə görə Murad Neftçidə əsas heyətdən kənarda qalmaqla çox şey itirir. Bəli. O milliyə də çox şey qazandıra bilər. Sabah heyətini gücləndirəcəkmi? Belə suallar gəlir. Valla dünən bir məlumat oxudum, transfer xəbəri oxudum. Çox belə güclü bir futbolçunun adı hallanırdı. Pulları varsa nədən olmasın? Ki pulları da var. Bugün büdcə üzr istəyirəm Ceyhun bəy. Qarabağla demək olar ki, başa başlayır. Hətta biraz deyəsən artıqdır Qarabağda. Yəni bu ciddi şeyli rəqəmlərdir. Neftçinin yığdığı heyəti bəyənirmi Samir? Yox, yox, qətiyyən yox. Neftçinin heyəti Neftçiyə uyğun deyil. O heyətdə, yəni olan futbolçuların bir mən saxlayaram Muradı. Mən saxlayaram deyək ki, o Qəbələdən transfer olan gənc futbolçunu, məsələn deyirəm. Mən saxlayaram məsələn deyirəm Abbakarı məsələn. Orada çox lazımsız futbolçular var ki, görünür ki, orada kimlərin nəsə məqsədi olub gətirib Neftçi çıxarıblar. Neftçinin səviyyəsinə uyğun olmayan çox futbolçu var Neftçidə. Scout işi zəif olub. Scout işi heç ümumiyyətlə görünmür. Orada, yəni yenə deyirəm, başqa məqsədlər olub, başqa hədəflər olub. Neftçini biləcəm. Mən bugün inciməsin məndən xahiş eləyirəm. Yəni Murad Xaçayev, Elvin Bədəlov, yəni onlar bugün Neftçi səviyyəsində futbolçular deyil. Bunu da qeyd eləsinlər. Yəni. Xaxaber Sağaziyə gedəcək kimi və Elmar Baxşeyevin ora gəlmə ehtimalı varmı? Var. Var. Elmar bir dönəm Qəbələdə olub. Sağazinin son məsələlərdə adının insidentlərdə hallanması, azarkeşlərə qarşı biraz ifadələrinə düzgün olmayan ifadələrə yer verməsi məncə nəyisə eləyə bilər. Amma burada əsas məsələ nəticədir. Nəticə də yoxdur. Yəni heyət var, nəticə yoxdur. Bəli. Kaşığın Sabaha qayıtmaq ehtimalı varmı? Yox, inanmıram. Çünki Qarabağ dönəmi onun çox uğursuz oldu. Yəni elə bir futbolçunun yenidən Sabaha qayıtması, indiki Sabahda heyətə düşməsi biraz çətin olar. Qalatasarayın çempionluğuna nə qədər inanırsınız? Galatasaray azarkeşləri yazır. %100 inanıram və mən düşünmürəm ki, bundan sonra kimsəyə Qalatasaraya çata bilər Türkiyə Super Liqasında. Fənər zaten bəllidir. Ola bilər ki, Fənər ümumiyyətlə ikinci də olmasın. Trabzon faktoru var orada. Qalatasarayın bir çətin oyunu qalıb. Amma Fənərin oyunları da yəni asan deyil. Sərcan Yalçın istədiyi futbolu Beşiktaşda ortaya qola bilirmi? Yox, indi yox. Mən həmişə bayaq da dedim Verinduk məsələsində mövsümün gedişində komandaya baş məşqçi gəlirsə, yadınızda saxlayın, o heç vaxt onu toparlaya bilməz. Bir spinaya bənzər, elə bil siz yolun yarısını bir ayaqqabı ilə qaçmısınız, digər yarısını başqa ayaqqabı ilə. Heç biri də sizin olmayıb. Evet. Ona görə heç biri sizin olmayıb ha. Ona görə lazımdır ki, siz gedin yolun başına çatın. Yəni mövsümün sonuna çatın. Evet. Öz ayaqqabınızı geyinin, başlayın onunla qaçmağa. Onu da biləcəyik.
Bir Fenerbahçe bu qədər transfer edib, amma nəticə yoxdur. Səbəb nədir? Bir Qalatasaraylı kimi. Səbəb düzgün idarəçiliyin olmamasıdır. Transfer eləyib, amma 6 nəfər yarım müdafiəçi alıb, hücumçu almamaq komandanı böyür üstə qoydu. Yəni, futbol sevərlər mənim üçün çox dəyərlidir. Mən həmişə demişəm, Azərbaycanda idman jurnalistlərini formalaşdıranlar futbol sevərlərdir. Ola bilər ki, hansı fikrimdə görürsə bizləri bəyənməsinlər. Ola bilər ki, bizləri tənqid eləsinlər. Ola bilər ki, biz yanlış fikirlər deyək. Amma yadımda saxlayın. Futbol sevər olmasa, futbolu sevən insan olmasa, idman jurnalistinin fikri yetişmə lazımdır. Ona görə onları çox istəyirəm. Çox sağ olun, təşəkkür edirik və sonda küsən azarkeşlərə fikriniz nədir ki, stadionlara qayıtmağı ilə bağlı? Onlara demək istəyirəm ki, onlardan qat-qat çox küsmək olan bizlərik, amma biz həmişə stadionlardayıq. Boş da olsa gedib otururuq. Elədir, doğrudan da. Çox. Təşəkkür edirik, doğrudan da Azərbaycan futbolu barədə danışdıq. Çox sağ olun Araz bəy, minnətdarı təşəkkür edirik. Bax belə dostlar, siz istədiniz ki, Araz bəyi çağırın, Araz bəyi dəvət edin, suallarınızı bildirək və düşünürəm ki, bugünkü suallarımız çox yaxşı oldu və buna görə də Araz bəyə təşəkkürümüzü bildiririk. Var olun, gələn görüşlərdir.